Tərəzi bürcü üçün 2026-cı ili qarşılamaq tövsiyələri. Ümumi enerji və əhval. 2026. Tərəzi üçün harmoniya, gözəllik və tarazlıq ili olacaq. Yeni il estetik, sakit və zərif atmosferdə qarşılamaq sizə həm ruhi dincilik, həm də uğurlu başlanğıclar gətirəcək. Gözəllik və sevgi enerjisini həyatınıza cəlb edin. Rəng seçimi. Tərəzi bürcü üçün ən uğurlu rənglər açıq çəhrayı, firuzəyi krem və pastel tonlardır. Bu rənglər sevgi, harmoniya və pul enerjisini gücləndirir. Geyim və aksesuar. Zərif, incə və balanslı tərz seçin. İpək və ya atlas kimi parçalardan geyimlər, gül formasında və ya kristallı aksesuarlar tərəzinin enerjisini artıracaq. Gümüş və ya roz qızıl tonlu zinətlər çox uğurludur. Əhəmiyyətli məqamlar. Yeni ili sevgi dolu mühitdə keçirin. Negativ insanlardan uzaq olun. İstək və arzularınızı yazın. Çünki 2026 tərəzilərə reallaşma fürsətləri gətirəcək. Ətrafda tərtibat və nizam olsun. Qarışıqlıq enerjinizi azalda bilər. Qısa məsləhət. Yeni ili sakitlik, estetik gözəllik və sevgi dolu aura ilə qarşılayın. 2026 sizə balans, yeni münasibətlər və daxili harmoniya gətirəcək. İstəyirsiniz